Herkes salam dostlar, mən isim Alistair, kanalımda hoş gördüm. Və əgər sən turnikədə bilmirsənsə və yaxud 2-3 dəfə güclə edirsənsə, onu bu videoya seçsən yedir. Çünki bu videoda turnikdən danışacaq, hansı ki enli kürək sahibi olmaq üçün baz hərəkətlərindən biridir. Enli kürək hamı sevir, siz özünüz də insanın özünə də bəyənməsi gəlir ki, kürək enli olanda. Ona görə videonu sonra da izləyin. Bu videomda mən sizlərə necə turnik sayını çox azmaq olar, hər paxtılıqda 20-30 turnik necə eləmək varsa onları izah edəcəm. Ona görə mütləq videonu bəyənin, kanalıma abunə olun, zınqırovu da basmalı kimi. Keçək hərəkətimizə. Nömrə 1 nədən başlamalısınız? Ən azı turnikdə sallanmağı öyrənməlisiniz. Bu qaydada 20-25 saniyə. Sallanırsan 2 dəqiqə ara verirsən, 5 patxot bir dəfə bu formada eləməlisən. 5 patxot 20-25 saniyə sallandın. Növbəti artıq keçirsən negativ variant onu deyirlər. Negativ variant necə baş verir? Turnikin alt hissəsində bir ya stoluya özünüz atlana bilərsiniz. Məsələn, ən yaxşı variant əgər eləyə bilmişsə, stol qoymaq üstünə çıxandan sonra bu qaydayla 8-12 dəfə təkrar edirsiniz. 4 patxodla 4 gün 5 gündə bu qaydada edəndən sonra 3-cü etap artıq sizin ən ideal etapınız. Turniki göstərəcəm variantla. Bu variantla qolları belə yox, bu variantla tutub işləməli. Bu variantla da 2 gün, 3 gün bu variantla məşq edəndən sonra artıq 100% əmin olun ki, normal standart qayda ilə ən az 4-5 dəfə turnik edə biləcəksiniz. Əgər siz 4-5 dəfə artıq turnik edə bilirsinizsə, siz artıq məqsəd qoyursunuz ki, gündəlik məqsəd qoyursunuz ki, mən gedirəm turnik eləmək və 30-40 dəfə turnik edəcəm. Nə qədər? Məsələn, deyirsiniz ki, 30 dəfə turnik edəcəm, patxotlara bölürsünüz. Əgər siz, məsəl üçün, 5 dəfə turnik edə bilirsinizsə, 3 dəfə 10 patxotla eləyin ki, 30 say olunma kimi. Məsəl üçün, ya da ki, 4-4-4 dəfə elədiniz, sonra keçdiniz 3-3, amma 30 say və yaxud 40 say olana kimi. 40-50 artıq rahat edə bilirsinizsə, və hər patxotda, hər bir dəfə, 10-15 dəfə artıq rahat edə bilirsinizsə, ondan sonra nə eləməlisiniz? Bunun da bir variantı var. O variantı növbəti videomda sizlər üçün deyəcəm. Həqiqətən də çox gözəl bir variantdır. Ondan sonra kürək bir az da enlənir və siz artıq çox gözəl bir kürək edə və bildiyiniz kimi turnik hərəkəti qol üçün də çox xeyirlidir. Ona görə ümid edirəm, mən də sizlərə faydalı olabildim. Birinci sağlantıdan başlayırsınız, ikinci negativə keçirsiniz, üçüncü artıq qollar bu variantda olur və dördüncü variantda siz artıq minimum 4-5 dəfə turnik hızı eləyə biləcəksiniz. Ondan sonra artıq təkrarlamaqla turnikin minimum 10 sayı qaldıra biləcəksiniz. Ümid edirəm, əzizlər, faydalı olabildim sizlərə. Əgər faydalı olduğunuzu mütləq videonu bəyənin, dostlarınızla paylaşın, kanalıma da abunə olun və bu videoya minimum 300 like gəlsə əgər, mən növbəti videomda sizlərə dediyim, əgər siz 10-15 turnik edə bilirsinizsə, ondan sonra kürəyə artırmaq üçün nə eləmək lazımsa, o videomda mütləq sizlərlə paylaşacağım. Hər kəsə uğurlarınızı diləyirəm. Feel like you're nothing, but you wanna be something.